Böyle şeyler o kadar da çok inanmıyorum ama belki kömeyle hadi. Değerli dostlar, fikirleşmeyin ki belli şeyle devam edeceğim. Bugün Azerbaycanımızın çok değerli bir insanla davet edeyim. İllerdir ki o da Space'de görsendirdi. Ve nihayet Novruz'da bir barışık oldu. Bugün sizin karşınızdadır. İsteyerdi ki hele çok uzatmadan... Maestro Teymur Ebrah. Bütün tamaşaçıları salamlayıram. Studiyada eləşən tamaşaçıları salamlayıram. Bayramınız ürəkdən təbrik edirəm. Hamınıza uzun ömür can sağlığı və qarşıda nə qədər illər varsa həyatda hamınıza deyirəm ki, bütün arzularınız qismətiniz olsun. Sevgi dolu dünyalar arzulayıram. Xoşbəxt həyat yaşayaq hamımız. Sizi də təbrik edirəm. Çox sevdiyim aparıcı. Özü gözəl, səsi gözəl. Səsi yoxdur. Dünən mənə zəng eləsəydi. Bugün səsi yoxdur. Dünən mənə zəng eləsəydi deyəcəydim ki, gül xətmi otu var. Onu içirsən və salam, hər şey bitir. Zəng eləmir. Gül xətmi otu. Gül gül xətmi. Dərmanlar da ondan düzəlir. Can. Maestro. Buyurun. Deməli, Teymur müəllim. Bəli. Doğrudan da çox dəyər verdiyimiz bir insandayım. Çox sevdiyim bir insandır və ürək doğusu. Sizlə arada gəlir gedir ha fikir verirsiniz. Sağ olun, olur. Arada gəlir gedir. Akcent deyirlər ona. Musiqidə akcent o deməkdir teatrda. Bir hərfi bək vuranda ya bir cümləni bək deyəndə ona akcent deyirlər. Bir də var ləhcə danışığı, fərqlidir. İndi bu olur da, belə xəstələndə akcentlə adam danışır. Deyəm ki, müğənnilər fonoqram verə bilirlər. Biz aparıcılar ümumiyyətlə birinci dəfə də qarşılaşıram elə bir şeylə. Nə deyirsiniz, başa düşmürəm. Aydındır, aydındır. Deyirəm, ən yaxşısı, bəlkə məni əvəz eləyəyin. Necə bir fikirdir, Firan? Doğrudan səs o qədər batıb ki, bu frazalar işidə bilmədim nə dediniz ona görə. Deyirəm, aha. Biraz uzaq oturum sizdən. Heç nə olmaz, narahat olmayın. Teymur müəllimlə o qədər ürək dolusu danışmaq istəyirəm. Çünki bu adam canlı Wikipediyadır, ensiklopediyadır. Nəinki bu sizin sənətlə bağlı istənilən sualı ünvanlayırsan, bu adam dərhal cavab verir. Fuan mahnı, dang, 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 dang. Amma bayaq əyləşmişdi, bir mahnı var idi, onu bilmədiniz, özünüz oxuduğunuz mahnı. Hə, o neçə illər bundan qabaq oxumuşam ağuşunda. Müəlliflər həmişə yadımdan çıxır, amma heç bilmirəm heç bunu kim aranjman eləyib, neçənci ildə oxumuşam onu bilmirəm. Peki onu bilirəm ki, sözləri Telli Pənah qızınındır. Bir də orada yazılıb Arzu xanımda, mən amma tanımıram belə. Bilmirəm, neçənci ildə oxumuşam, unutmuşam. Amma gözəl ifadə, yəni baxmayaraq ki, ola bilsin, mahniyyatdan çıxır. Hə, mən ümumiyyətlə, deməli, bizim ana kanalın radiosunda, Qızıl Fondda bəzi çox zapislərim var ki, hərdən deyilər ki, bu mahnı oxumusunuz. Yadıma düşünmür ki, bunun müəllifi kimdir. Ona görə yavaş-yavaş üzə çıxardılar. Ha bu güzel musiqidir. Çok güzel, ifa da güzel. Ümumiyyətlə küsəyən insansınız. Yox, küsmə bilsiniz necədir. Bilirsiniz, həyat bumerangdır da. Bir dəfə, iki dəfə insanı, üç dəfə bağışlayıram, dördüncü dəfə görürəm ki, bilirsiniz, insan var ki, biraz əsəbidir. Siz də əsəbisiniz, mən də əsəbiyəm. Amma biz təbii insanıq. Səhnə və həyatda, həyatda insanları, sevmirəm, saxta insanları, bizə lojna oynamaq, saxta oynamaq, saxta oxumaq, saxta aktyorski oyunu, saxta həyatda insan danışır. İnsan təbii olmalıdır. Çünki bilirsiniz nəyə görə? Bir insan bir suala cavab verə bilməyəndə o fikirləşir ki, mən bu cümlələrin ardıcılığını necə qurum və nə danışacam, onda biraz belə narahatçılıq və saxtalıq yaranır. Çalışır obrazını oynasın. Amma bir insanın bazası olanda, bir insan teatr nəzəriyyəsini biləndə, musiqi nəzəriyyəsini biləndə, bir də mən sovetin qalığıyam, bu bazadır, istər-istəməz mən dahilərlə yaxın olmuşam. İnsan rahatdır. Evlərdə danışmışsınız, ümumiyyətlə, arada bizim söhbətlərimiz olur.
Müslüm Maqamayevla bağlı xatirələr. Hə, qovdu məni, bəli. Yox, Müslüm Maqamayev, yox, efirdə danışmamışam. Bəlkə onu danışmayalım. Müslüm Maqamayev dahi bir sənətkardır. Bilirsiniz, bizdə, məsələn, deyək, Rəşid Beybutov Azərbaycanın ilk kişi estrada ifaçısıdır. O, uşaq musiqi məktəbində bitirməmişdi. Belə insanlara samarodik deyilir, təbiətin verdiyi bir istedad deyilir. Çünki sən diplom ala bilərsən, musiqi məktəbini bitirə bilərsən, kolleci bitirə bilərsən, konservatoriya bitirə bilərsən, sən səhnədə özünü göstərməyə bilərsən. Amma insan var ki, nəzəriyyəni bilmir, amma şifahi sənətkardır. Ədil İskəndərov, Mehdi Məmmədov nəzəriyyətçidir, Ədil İskəndərov praktiki sənətkardır, rejissor, müəllim və aktor. Müslim Maqamayev isə həm nəzəriyyətçidir, həm praktiki sənətkardır. Nə üçün? Çünki sən daima not çox vacibdir, nəzəriyyət çox vacibdir. Baxa harada, tədris üçün, pastanovka üçün, dekada üçün, Azərbaycan mədəniyyətinin onun gülüyü İtaliyada. Çünki birdən 7-ci gün deyərlər ki, bu əsəri oxu, sən deyə bilərsən ki, mən not tanımıram. Onda deyərlər, bu Özfaliyyət kollektivi bura gəlib, yoxsa profesional gəlib. Bu not onda lazımdır. Amma notun bir şey pisdir ki, tutaq ki, mən 4 gün əziz surət əsəri notla oxumalıyamsa, mən ancaq o kərçivədə oxuyacam, əlavələrimi eləyə bilməyəcəm. Müslim Maqamayev də o gözəl idi ki, Rəşid Beybutov da, məsələn, bu əsəri o şifahı öyrənsə də, Müslim Maqamayev notun üzrünə çitqa ilə oxumaqla öyrənmiş olsa da, öz yanaşmasını verirdi. Siz nətər, mən sizə deyim, tutaq ki, gecələr bulaqbaşı. Bugün gecələr bulaqbaşını mən belə oxuyuram, ana xət yerində qalmaq şərtlə gələn konsert, biraz fərqli oxuyuram. Biz ona deyirik, pastavlin not, əlavə olmuş trellər, vəzəklər, xırdalıqlar. Müslim Maqamayevlə biz qrim otağındaydıq. Sonuncu dövlət bir konserti, böyük bir şey deyil. Elə danışırsan ki, elə bir, nəsə bir fövqəladə bir şey var, elə bir şey yoxdur. Sadəcə olaraq mən fikir, mən bilirdim zətən bu çox sigaret çəkir. Əfsanəvi sənətkar. Gül kimi oğlan idi. Bir dəqiqə, bir dəqiqə təvim məlim. Yenəcə siz bayramınızı mübarək. Deyirəm, gül kimi oğlan idi. Gül kimi də şovusu var idi. Ona işin olmuyor. Heyf oldu getdi. Bu nə məsələdir belə, Cavid? Məncə sən bugünlük danışma, sən əldən getdin, sənin səsində əziyyət vermə özvə. Bugün biraz da mən danışım. Hə, əziz tamaşaçılar. Gördünüz, Allah rəhmət eləsin. Alqışlayın da, sizinlə bərabər, bax, bu gür səsimlə bərabər olacağım odur ki, diqqətiniz bizdə olsun. Müslüm Maqamayev. Fariz bəy. DJ, niyə susmusan? Please don't stop the music. Biraz musiqi. Biz özümüz danışaq. Bax belə, Əmal Ruhiyyə, musiqi. Dürəm, nə yaxşı gəldim, əmək gəlməsəm, niyə gəcəkdir? Gəldim, parladı, buralar ışıq saçır, hə? Mən fikrimi tam bitirə bilmədim. Gəl nəyləşin, gəl nəyləşin. Bu insan da, bizim böyük sənətkarımız Müslim Maqamayev zətən mən bilirdim, Malbora çəkir və tez-tez kisigarədir. Amma mən qrim otağında biraz oxudum səsmə qulası, Krasivoy Qolus, Lirikski Tönür, Sönəri Məlinin. Vokavu Çilis, deyirəm ki, Firudin Mehtiyev Akademiyada, Estrada Flora xanım, aktör Səməli Kitadaşov, Şəfiqə Məmmədova filan. Lap yaxşı, lap yaxşı. Bu da sigaret çəkir, sigaret bitməmiş sonu, o birisini yandırır. Bir dəfə, iki dəfə, üç dəfə biz də Heydərliyev sarayında qrim otağındayıq. Mən də sadəcə olaraq dedim ki, Müslim Maqamayev, mənə qarşı da bu slişko mnogo kuriçi, siz çox çəkirsiniz. Bu da belə baxdı, bu elə başa düşdü ki, mən ona ağıl verirəm. Tək, məni gördün, demə, yo, vecil, əçbiyyərətçü də dəvək. Onu deyə bilmərəm, xoş gəldin. Mən ağıl versən, nə qədər sigaret çəkəcəm. Yəni, böyük bir sənətkərdir, gözəl insan idi. İndi təsəvvür eləyin ki, Faiz, təsəvvür elə ki, hansı bir müğənni Teymur Abrahoğlu deyə həmin müğənni Teymurla qırğına çıxa bilər. Yox, mən çıxmaram, mən səmim adamam, mən istiqamlı adamam. Yox, sizlə deyilək qırğına çıxarlar. Cavanları deyilək. Hə, bəli, bəli, başa çıxdım. Məsələn, görürsünüz, gəlin ağzım bağladı. Görsünüz, zamanə dəyişib, Teymur Məlli. Bugün siz piyano səsinə danışırsınız, o forto səsinə danışır. Çünki sizdə səs subtonlaşıbdır. Can, necəsiniz, siz necəsiniz? Çox sağ olun, siz də çox istəyirəm, Fariz bəy də çox istəyirəm.
biz dəfələrlə efirdə görmüşəm, çox gözəl aparıcıdır, istedadlı insandır. Bəli, bəli, Allah hər ikinizə can sağlığı versin, sizin də bayramınızı ürəkdən təbrik edirəm. Çox sağ olun, uzun müddət idi Teymur müəllimlə biz qarşılaşmırdıq əslində. Teymur müəllimi biz adətən belə lirik mahnılar kralı kimi tanıyırıq hər zaman, amma inan o qədər əyləncəli söhbəti olan bir insandır ki, yəni onunla sadəcə bir müddət yol çıxsaz, bunun şahidi olacaqsınız. Məncə bugün elə bu yola çıxmış kimi bir şeydir, bu efiri izləsəz bunu başa düşəcəksiniz. Bircə o müzakirələrdə xətrimə dəyməsələr, mən axıra qədər məclisdə çox gözəl insanım. Amma necə, bəyəki saxta söhbəti, bir insanı çağırırsan, məsələn, tutaq ki, Oqtay Ağayev haqqında danışır, nalajən gelir. Oqtay, ay kişi, sən bunu görməmsən, axı, yalan danışır, onda mən əsəbləşirəm, küsə bilərəm. Bəli, Teymur, mən bilirik ki, siz bir müddət əvvəl Space-in xətrinizə dəymişdi, ona görə də bir qədər uzaqlaşmışdınız, amma indi artıq Space-in bütün qapılar sizin üzünüzə açıqdır, hər zaman sizi görməyə şadıq burada. Fariz bəy, xoşbəxt olun, əzim. Mən 2005-ci ildən bura gəlmirəm. Artıq yəqin ki, 17-18 ildir. 18 ildir. Yox, indi mən bu detalları danışmayacağım. Nəyə görə nətər oldu? Olan olub, keçən keçib, ehtiyac yoxdur. Heç ehtiyac da yoxdur, Teymur müəllim. Novruz bayramında əylənirik. Xoş söhbətlər, məsələn, Müslüm müəllimlə bağlı söylədiyiniz açıqlama çox maraqlı açıqlamaydı, mən düşünürəm ki. Bax, belə maraqlı xatirələri, yaddaşınıza yazılan əhvalatları bizimlə bölüşsəz, bizə kifayət eləyər əslində. Sualım var. Mənim o qədər sualım imkan var. Vermir. Cavid, özün necəsən? Yaxşı olsun. Siz ki, onu skoçladınız, özünüz danışında onda. Aha, bugün əziz tamaşaçılar, dəyərli sənətkarımız bizimlə bərabərdir. Cavid Gül, xeyirli olsun bu arada verilişin. İndi gəldim birdən bir skoçla məsələr bağlatmaqsın, amma yəni çox şadam ki, sən bizimlə bərabərsən, Space TV-dəsən və yəqin ki, sabahdan biz xəbərlərdə görəcəyik ki, Fariz Cavidin ağzını skoçladı. Belə olur da. Ya, boş şeydir. Bu şoudur da, əyləncədir. Gərək insanlar çox belə dərinliyə getməsin. Adi bir dənə bir fraza, bir maraqlı məntiq söyləməyə peşman oluram. Bir də görürəm ki, hansı bir saytlərdə paylaşırlar. İnanırsınız ki, təqdir eləyənlər də tamaşaçı deyil, bəlkə də hansısa məni sevməyən bir kollegiyamdır. Bəli. Başlayır orada ağzına gələn danışma, ona görə biraz ehtiyatdan danışıram. Siz inanırsınız, neçəsini belə tapmışıq? Hə, mən inanıram, amma sadəcə mənə onu axtarmağa ehtiyacım da yoxdur, vaxtım da yoxdur, üsələm də yoxdur. Sizin vaxtınız yoxdur, amma o qədər dərinə gedib-gedib. Yox, biz siz efir səmimiyyəti sevir də, Cəvid. Biz siz bir də görsünüz, elə sual verirsiniz ki, onun müqəddəməsi ilə kondensiyasına qədər mən səmimi cavab verməliyəm. Orada bir frazalar, bir cümlələr olur ki, mən onu deməsəm, tamaşaçı elə biləcək, mən savadsızam. Nəsə, fikrimi tamamlaya bilmədim. Amma fikir də mükəmməl tamamlayanda bunu kəsib qoyurlar. Başlayırlar, mən də qorxuram. Efirə ona görə artıq demək olar ki, 2 ildir çıxmıram. Özdə fikir vermişsinizsə, aşağıda birinci rəy, əgər müsbətdirsə, hamı müsbət yazır. Birinci rəy, əgər pisdirsə... Yox, mən razı deyiləm. Müsbət də olur, mənfi də olur. Amma Allah hamısına ağıl versin və Allah can sağlığı versin. Cavid, biraz möhkəmdən danışanda eşitmirəmə səsvi. Əziz tamaşaçılar, diqqətiniz gül kimi şovda olsun. Çünki bu axşam da bir-birindən gözəl hədiyələrimiz var və əlbəttə ki, bu hədiyələri çox maraqlı, əyləncəli oyunlar keçirərək sizə verəcəyik. Artıq dünənki efirdən Cavidin o gül kimi səsi ilə dinləyərək o oyunları keçirmişsiniz. Amma bugün mənimlə bərabər yaşayacaqsınız bu həyəcanı. Odur ki, diqqətiniz bizdə olsun və buradakı iştirakçılar, siz hazırsınız yarışmağa, sizdən seçəcəyik iştirakçılar. Bir səsinizi eşidək, görə alqışlarınızı eşidək. Əlbəttə ki, yarışlara, musiqilərə və maraqlı, əyləncə dolu, atmaca dolu efirə biz reklamlardan sonra davam edəcəyik. Odur ki, diqqətiniz Space TV-də gül kimi şovda olsun.
Bravo, teşekkürler Odlar Yurdu Rəqs Qrupuna və Odlar Yurdu Rəqs Qrupunun bədii rəhbəri Gülxar İbrahimovaya bu möhtəşəm rəqsə görə. Çox sağ olun dostlar. Sevilən sənətkarımız Teymur Əmrahla söhbətimizi davam etdiririk. Bir alqış səsləndirək Teymur müəllim üçün. Sağ ol, siz sağ olun. Birazdan dekanlardan qabaq da demişdim ki, oyunlar olacaq, həyəcan dolu anlar bizi gözləyir, hədiyələrimiz var burada, odur ki, diqqətiniz Gül kimi şovda olsun. Hə, Gül kimi oğlan. Yerin rahatlığı necədir? Hazır aparıcı da gətiriblər sənin üçün, day nə istəyirsən bundan artıq? Deyirəm, onu da gördük. Hə, də, ümumiyyətlə, istər müğənni olsun, aktör olsun, səsi batanda keyf olmur. Fikirləşib görəsən, bu bir həftə çəkəcək, yoxsa 10 gün çəkəcək. Aha, qarşıda da verilişləri var. Deməli, siz yardıma gəlməlisiniz. Bahalı aparıcılar belə olur da. Özləri otururlar, onların əvəzində aparıcılar gəlir. Adamın sürücüsü olur. Evdə dayəsi olur. Yemək pişirən olur. Öz şəxsi aparıcısı da var. Aparıcılar da yiyir. Bundan sonra yazın hər yerə. Cavid Gülün şəxsi aparıcısı. Fariz İlyas. Teymur müəllim, sizin olub ki, konsert qabağı, yəni bir gün qalmış da siz batsın. Yox, məndə belə bir şey də oradan həqiqətən olmuyub. Çünki elə bir təsadüflə rastlaşmamışam. Bilmək, ona görə yox ki, biz ciddi məktəb almışıq, akademiya bitirmişik, musiqi akademiyası, səs quruluşu, postanovka deyilər var. Ondan getmirsək, insan xəstələnəndə bitdi artıq. İstər istəməz. Bilirsiniz, maraqlı bir fikir söyləyim. Səs xəstələnə bilər, masaj ola bilər. O şanson ifaçılığına danışıq əsnasında oxuyan ifaçıya deyilir. O estrada özü klasik musiqidən törəmə musiqidir. Şanson isə estradan içərisində olan bir törəmə bir qoldur. Yəni estradan qolu çoxdur. Popdur, rockdur, cazdır, şanson stildir, simfocazdır, caz standartdır. Belə. O danışıq əsnasında oxuyan ifaçı da bu dərəcədə səs batmaq yox. Bu nəsə başqa bir şeydir. Caviddinlə nə eləmirsən ki, səs? Yox, ondan getmir söhbət. İndiki bu dünyada bu viruslar, bu xaos baş verir, bu xəstəlik baxımından xaos. Ona görə də bu başqa bir şeydir. Sovet dövrü belə səs batmırdı o dövrdə, indi bilmirəm, belədir. Çox həyəcanlandı, daha çox həyəcanlandı. Dünənləri möhtəşəm şovsu başlayıb, həyəcandan səsini batırdı. O əsər ki, sən metalini səsdən oxuyacaqsan, diapazon göstərməlisən, mahnı sonunda fermata göstərməlisən, onda oxumaq olmaz. Amma belə danışıq əsnasında oxuyanda şanson stildə onu yola vermək olur. Yəni, şanson oxuyanlar deyirsiniz ki, yola vermək oxuyanlardır. Bu dərəcədə batsa yox, bu dərəcədə yox. Şanson ifaçılığı estrada böyük bir qoldur, böyük bir məktəbdir. Orada diapazon tələb olunmur. Tələb olunmur sadəcə. Yəni, onlar orta registrdə oxuyurlar. Əsərə baxır, şansonun da öz tisitur notları var. Şanson çox eşitmişik. Adətən şəhər musiqisi deyirlər bəzi yerlərdə. Bilirsiniz, ümumiyyətlə, nədir o? Ümumiyyətlə, bu şanson deyəndə çox insanlar, bizim xalqımız, bizim gözəl sənətkarımız Əyyub Yaqubov başa düşürlər. Elə deyil. O da şanson stili oxuyur. Şanson Frank Sinatra, Codası, Mirzə Babayev, Oktay Ağayev, Hüseyin Ağa Hadiyev, Akif Slamzadə. Bu, özü böyük bir məktəbdir. Yəni, bu insan ana bətnindən, sluxundan, ritmindən doğulmalıdır və onun üçüncü, dördüncü ən böyük vacib mənimsəməkdir. Danışıq əsnasında, balaca səsdən o qədər o bəstəkarın əsərini hiss eləməlidir. Danışıq əsnasında o əsəri, şanson stilində gözəlliyi yaratmalıdır. Bilirsiniz, diapazonla deyil, insan var ki, 7 oktava səsi ola bilər, istədiyini tamaşaçından almayabilər. Bəli, əlbəttə ki. Mirzə Babayın balaca səsi var idi. 60 ildə xaliqələr yaratdı, getdi. Bəli, bəli. Yəni, bax belə. Bəli. Bəli, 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 əziz tamaşaçılar, bu həzin söhbətlərin ardınca. Teymur mənim danışığı da o ifası kimi həzindir. Adam belə xəyallara qərq olur. Biz nə edirik, nə edirik? Musiqi səslənsin, biraz canlandıraq studiyasını. Əlbəttə ki, oyuna başlayırıq. Oyun ustası studiyaya daxil olsun və mən isə burada əyləşən tamaşaçıların arasından 4 iştirakçı seçəcəm. Baxaq görə bu şanslı 4 iştirakçı kim olacaq bu axşam? Bizimlə bərabər burada yarışacaq və hədiyə sahibi olacaq. 2 qız, 2 oğlan seçəcəyik. Teymur müəllim, bəlkə siz də kömək eləyəsiniz? Nəyə? Kimi bəyənirsiniz, gözünüz kimi tutub buradan seçək. Mən gözüm görmür. Həmən buradan belə yandırırım, gözüm görmür.
Teymur müəllim özünü xilas elədi. Dedi ki, gözüm görmür. Bura niyə gəlirəm mən? Mən bura niyə gəlirəm? Hə, aparış sonra yaxına görüm. Hə, kimi seçim? Oğlan hazırdır, deyir məni seç. Buyur, gəlin. Gəlin. Hazır, dözü gəlin. Siz xanım, siz də gəlin. Gəlin. Cavid, sən də seç, daha yaxşı səsin batıb, amma seçə bilərsən, barmaqla göstər. Pantomima seçim. Ay, şirin şəkər balamız. Və bir nəfər oğlan qaldı. Qəşək paltarda. Bu nədir? Kababdır. Və bu Galaktika oyunudur, dostlar. Galaktika oyunu, oyun ustamız hazırda. İndi oyunumuzu qurur gördüyünüz kimi. İstəyərdim ki, oyunu, bu ustası haqqında sizə bir qədər məlumat verim. Övladlarınızın və sizin əylənərək daha gözəl vaxt keçirməniz üçün seçə biləcəyiniz ən uyğun məkandır oyun ustası. Məkanımızda 7-dən 77-yə hər kəsin oynaya biləcəyi oyunlar mövcuddur. Siz öz ad günlərinizdə, şənliklərinizdə və korporativ tədbirlərinizdə də oyun ustasını sifariş eləyib, o xoş və özəl gününüzü daha əyləncəli, maraqlı və yadlı qalan eləyə bilərsiniz. Yəni, qısacası deyim ki, əziz tamaşaçılar, oyun oynamaq istəyirsinizsə, dostlarınızla, ailə üzvlərinizlə bərabər yığışıb, oyun ustasına gedə bilərsiniz və yaxud da deyirsiniz ki, biz öz evimizdə, bağımızda və yaxud da ki, məkanımızda əylənmək istəyirik. O zaman çağırırsınız oyun ustasını, o sizə ürəyiniz istəyən oyunu qurur və oradaca əylənirsiniz. Möhtəşəmsiniz oyun ustası. İndi susun, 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 çünki Cavid bir söz deyəcək. Hə, Cavid. Bayaq oynamışıq. Hə. Deyir, bayaq oynamışıq. Sonra? Gəlin, bərabər oynayaq. Nəyi oynayaq? Mən başlamışım. Hə, indi bərabər oynayaq, deyir. Oyunu bilmirəm axı. Deməli... Cavid, sən dənə, mən tərcümə edəcəm. Bizim ekspertimiz var bundan bağlı. Ekspertimiz var bizim burada. Xoş gördük. Axşamınız xeyir. Bayramınız mübarək. Bahəm, bahəm. Hər kəsin bayramı təbii ki, eləyəm. Çox sağ olun. Oyunun qaydası çox sadədir. Ortada mərkəzi bir dənə qalaktika dayanıb. Bunlar da planetlərdir. Oyunçu çubuqla planeti götürüb qalaktikanın istədiyi yerinə yerləşdirir. Hansı oyunçuda planet düşsə, qalaktika pozulsa, o və oyunu tapır. Şarlar nə vaxt yerə düşsə? Şarlar nə vaxt yerə düşsə, o... Bəs kim udur? Oyununuz bundan ibarətdir. Aha, kimin şarı yerə düşsə, o əyləşəcək yerinə. Mən elə bildim, nəsə fövqaladə bir şeydir, ona görə. Daha bu oynayır axı. Yox, xeyr, bir dəqiqə, bir dəqiqə. Cavid, sən bura veriliş aparmağa gəlmişsən, ya oyun oynamaq. İmkan verir cəmaat oyun oynamaq. Hamısını... Yox, bu... Yox, hamısını iki nəfər. Dört nəfər. Tanı dört nəfər. Teymur müəllim, siz mahnı oxuyacaqsınız. Hə, yaxınlaşın. Buyurun, abi. Alqışlar səsləsin Teymur Əmrah üçün. Yaxınlaşın. Teymur müəllim, şarı da o qədər ehtiyatla qoyur ki, o mahnı oxuyanda o notlara dəymək söhbəti var. Onlara dəyən o qədər ehtiyatla qoyurdu ki, Teymur müəllim oynasaydı, mən düşünürəm ki, sabah bu vaxta kim biz burada davam edəyərdik. Hamısı düşəcək. O bilir niyə gəlib. Yaxşı. Kimi azərkeşli eləyirsiniz oyunçularımıza? Gəlin, iki nəfər bu tərəfə gəlsin. Hansı iştirakçı? Gəlin, belə dayanaq, qoy Teymur müəllim sizə baxsın. Görək, kimi azərkeşli eləyirək Teymur müəllim? Bu oğlan. Aha. Biletkalı. Bəli, bəli. Teymur müəllimin pərəstiş elədiyi, belə deyək də, alqışladığı iştirakçı bu bəydir. Gəlin, siz də tanıyaq da həm, bir adlarınızı soruşaq. Adınız nədir? Samirə. Samirə xanım. Rəşad. Rəşad. Vüsal. Vüsal. Aylin. Aylin. Aha, Vüsal, gəl sən də bura. Gəl sən də bura. Hər şey yerindədir, dəyərli redaktorumuz Firə xanım. Bəli, Firə xanım deyir ki, əladır hər şey və Samirə xanım sizə yaxın. O zaman artıq başlaya bilərik. Hə, mən də qoy belə dayanım, kamera məni çəkə bilsin. Və beləliklə, vaxtımız biz ekranda görəcəyik. Vaxta ehtiyac yox, daha doğrusu. Burada kimin şarı düşsə, o keçib yerində əyləşəcək. Ən sona qalan iştirakçı hədiyə qazanacaq bizə. Hədiyələrimiz də buradadır. Teymur müəllim, birinci kim başlasın? Balaca xanım. Aha. Aylin başlayır ilk olaraq. Və buyurun, mahnı yüksəlir, oyunumuz başlayır. Bir dəqiqə, biz oynayır, ancaq o qoyur, hə? Bəs o qoyur, sonra bu qoyur, bu qoyur, bu qoyur, belə deyil.
Sırayla da sırayla. Bir saniye. İndi sizsiz. Sırayla böyle. Yaşam hediyeleri kazanabilir. Siz gördüğünüz gibi ve artık ilk şarımız düştü. Aha. Alkışlarla sizi yerinize davet edirik. Teşekkürler oyuna göre. Ve Aylin. Mestan Aylin. Təəssüflər olsun ki Aylin de bugün uduzdu. Teşekkürler Aylin bizimle beraber olduğuna göre. Onların hamısı bura gelmeli. Ve iki nəfər qalıb. Hörmətli tamaşaçılar. Onda nəyə gətmiş? Samirə xanım və Rəşad bəy yarışırlar. Hazırda Rəşad öz şarını Galaktikaya yerləşdirir. Bəli, həlbəttə. Aha. Samirə xanım soruşdu ki, yerimi dəyişə bilərəm və icazə verildi. İstənilən yerdən qoya bilər. Teymur müəllim, necə gedir oyun? Maraqlıdır oyun. Hə, bu maraqlı oldu mənim. Həyəcandan yerinizdə otura bilmirsiniz. Sağ ol, Teymur müəllim. Ora girməyəcək. Sən onu gör, bura tutlaya bilirsən. Aha, Teymur müəllim öz dəstəyi oldu. Yox, bura, bura, bura. Göstərir belə ona. Tut, belə tut, belə uzunma. Yox. Bravo! Aha, Teymur müəllim, bildiyimizə görə siz həm də şahmatçısınız. Və Samirə xanım yerləşdirir şarını. Baxaq görə yerləşdirə biləcəyimi. Nə qədər əlindən oynayacaqsa da nə oldu da bu? Galaktika oyunumuz həyəcanla davam edir. Planetlərimizi görə galaktikamı saxlaya biləcəyimi? Və yerləşdi Samirə xanım bu dəvəliklə öz planetini galaktikamıza yerləşdirdi və indi yenidən Rəşad yerləşdirməlidir. Amma yuxarıdan, bayaqçı kimi yox, yox, yox. Belə, risk eləmə də, bir ora var, sonra, yox. Tamaşaçılarımızdan da soruşaq. Daha görə kimi azərkeş edildilər. Yavaş, sağ ora, bırax, bırax, bunlar rahat olmaz. Necəsən dostum? Buyurun, evə gedin, qalmadı da yer. Aa, Rəşadın əməlli başı burada parad ordusu var. Sənin adı nədir? Sən də Rəşad. Və Rəşad yenə də. Baxa görə Rəşad bugün qalib ola biləcəkmi? Yumuşaq, yumuşaq. Yumuşaq, yumuşaq. Yumuşaq, qaldır, arxasını qaldır. Və əziz tamaşaçılar, əgər siz də bizim yarışlarımıza iştirak eləmək istəyirsinizsə, Space TV-də yolunuzu gözləyirik hər gün. 7-dən 9-a kim buradayız, canlı-canlı qarşınızdayıq. Rəşad təəssüflər olsun ki, planetini düşürdü və məqlub oldu. Rəşad, təşəkkürlər möhtəşəm oyuna görə. Görsən, bu qədər dəstəkçim var burada. Rəşad, sən nəymişsən, Rəşad? Və Samirə xanım, bizim buradakı balaca, kiçik bir hədiyə güşəmizdədir və düşünür ki, bu güşə get-gedə böyüyəcək. Blender seçdi. Samirə xanım, təbrik edirik sizi. Var idi. Ehtiyacınız var idi. Sevə-sevə
istifadə eləyin. Özünüz, ailənizlə bərabər gözəl dadlı təamlar hazırlayın. Çox sağ olun ki, bizimlə bərabər idiniz. Alqışlarla Samirə xanımı yerinə dəvət edirik və təşəkkür edirik oyun ustasına bir daha. Biz isə reklamlara ayrılıq, əziz tamaşaçılar. Bağışlayın, siz Allah bağışlayın, ama demeliyim. Siz oyununuzu rahat devam edebilirsiniz. Yok, yok, yok. Ben tamaşaçılardan özür istedim. Ben de özür istedim. Ha, Teymur Emrah'ın ifası insanların kalbine o kadar yol tapır. Teymur Emrah'ın ifası insanın kalbine o kadar... Dankişa, yol tapır. Yol tapır. Bakıdan Gəncəyə giden qatar yola düşür. Etrafta olan dost tanışlar var ki, her gün fərqi yok Teymur Emrah'ın istənilən bir mahnısını dinleyir, daha sonra yıxılıb yatırlar. Aha, dost tanış her gün Teymur müəllimin ifasını dinleyip sonra yıxılıb yatırlar. Eşitdilər, siz narahat olun. Mən buradan bura gücünü eşitirəm, tamaşaçı nə tər eşitsin? Nətər eşitsin, ha, tamaşaçı? Eşidirsiniz, tamaşaçı. Hə, doğrudan da bilirsiniz, ifaçılıqda, əlbəttə ki, bayaq da qeyd elədim, insan birinci səslə doğulmalıdır, təhsil almalıdır. Aktör, aktör eləyən, müğənni, müğənni eləyən repertuardır. Amma, ana Batman'dan, hansısa bir aktör, aktrisa, hansısa bir müğənni, səsinin məxmərliyi olmadısa, o sevilməyəcək. O sevilməyəcək. Çünki səs var, o qədər məxməri gözəldir ki, pis mahnı da gözəlləşdirir. Səs də var ki, texnarlı, super diapazon, bütün parametrdən hər şey yerindədir. Sevilmir, çünki ona səsinin məxmərliyi olmadığı üçün gözəl melodiya səsə kömək eləməlidir. Siz məni başa düşdünüz nə deməkdim? Bir, şey bir də təkrar edirəm, soruşarsınız, qurban olum sizə. Səs var, məxməri səsdir. Aha. Pis mahnı da gözəlləşdirir. Səs var, diapazon gözəl, hər şey yerindədir. Səsin məxmərliyi olmadığına görə gözəl melodiyonu gözəlləşdirməlidir. Başa düşdünüz, yəni yaxşı bildiniz nə deməkdir. Bax, sual verəcəkdim, çaşdırdınız mənə, yadımdan çıxdı. Özür istəyirəm. Ona görə bu səs parametrları, bu çox vacibdir, onu təhlil edirdim. Sualım var. Yəni, sən də təbii ki, deyə bilərsən. Hə, çox sağ ol, Firan. Teymur Emrah öz mahnılarını dinləyib həzz alır mı? Yox, mən açığı sizə deyim. Amma səmimi. Səmimi, hə. Deməli, mahnını seçəndə mahnıya vuruluram. Müğənni o vaxt xoşbəxtdir ki, onun öz pasportu olsun. İlk başçısı olduğu mahnı olsun. Teymur Emrah deyəndə deyirlər, bu dünya bir nərdivandır. Sən görən əvvəlki cavan deyiləm, gedək biz olmayan yerə. Rəhmətli Nailəm bir Məmmədi səni yola saldı. Məsələn, amma gecələr bulaq başa, gəl barışaq. Bunları da ilk façıdan zəif oxuyacağım, sən mən onu oxumaram. Qoy 10% bənzəsin, eybi yox. O günah deyil. O bənzəməklə xalqa mən retronu verirəm. O abu havanı verirəm. Amma ilk façısı oldum, o mənim öz pasportum, özüm mən. Mən ilk dəfə mahnı vuruluram. Aranjmanı çox həssasam. Bizim görkəmli sənətkarımız Əvəz Muradov, tələbə yollaşım, bütün mənim mahnılarımı aranjman edibdir. Və ilk öncədən mahnıya çox vururam. Amma bir də görsünüz, o qədər tədbirlərə çağırırlar məni. O qədər mahnı çox oxuyuram ki, artıq diksinirəm. Amma bir 8 ay fəsilə verəndə, az oxuyanda, birdən-birə təzdən o mahnıya hansısa bir səhnədə oxuyanda kövrəlirəm. Çünki niyə? Əgər mən mahnıda yalnız belə bir şablon, şırpatrep kimi mahnı təhrif verəcəmsə, mən özümdə kövrəlmərəm. Mahnıda estetik olmalıdır. İfaçılıq texnikasında estetik olmalıdır və sən ifaçıdəki kimi bəstəkarla şairi düzgün təqdim eləməlisən, aktorski. Texnika yoxsa ürək? Yəni sizin üçün. Mən sizə deyim. Yox, dinlədiniz məsələn, hansısa bir müğənnidə. Bəli, mən sualı çox gözəl başa düşdüm. Texnika da vacibdir, ürək də vacibdir. Texnik ola bilər, ürək olmasa sevilməyəcəksən, inanmayacaqlar sənə. Sən ifaçılıqda səmimiyyət olmayacaq. Əlbəttə, ikisi də gözəldir. Amma ürək var, amma texnikam yoxdur, pint oxumaq yaranır. Səliqəsiz oxumaq yaranır. Məsələn, Türklərdə müslüb bir səs var. Siz uşaqda məktəbə gedəndə, siz bilməlisiniz, iki dəfə ki, necədir. Yuxuda sizə deməyəcəklər bunu. Başa düşürsünüz, o da onu kimidir. Siz bunun bütün parametrlarını, səsin ifaçılıq elementlərini bilmək lazımdır. Hay canım, buyurun. Türkiyədə müslüb bir səs kimi bir müslüm baba bir obrazı yaradır. Böyük sənət. Ürək də onda daha çox yoxsa texnika, sizcə? Mən sizə deyim,
O, ben size deyim, Müslüm Gürses haradasa sənətə gələndə 10 il sevilmədi. Çünki o mahnıların güdazına getdi. Çox qəribədir, bu İlhamə xanımda da baş verdi 94-cü neylərsən mahnısından sonra. Müslüm Gürses ölümündən bir 15 il müddətində ona çox gözəl musiqilər yazıldı. O da o sevilməyən mahnıları oxuya-oxuya praktika ilə puxtələşdi, gəldi onu yaxşı mahnılarda texnika və ürəyə qoya bildi. Yəni zaman, zaman insanı səhnədə... Orada həm də dönəm məsələsi bəli, də var idi. Bəli, çünki o dönəmdə o musiqi tərzi qəbul olmurdu Türkiyədə. Hamı yuxarıdan aşağı baxırdı, yəni o arabesk deyirik də biz. Yox, mən onu demirəm. Mən, bir siz nəyə deyirəm? Bəyək dedim ki, müğənni aktor ova xoşbəxt ki, onun repertuarı gözəl olsun, repertuar düz seçsin. Bəstəkar da ova xoşbəxtdir ki, mahnını doğa bilsin, gözəl melomanlıq eləyə bilsin, melodiya doğa bilsin. Müslüm Gürsəsin bəxtinə son 15 ildə gözəl melodiyalar çıxdı. Ona qədər isə Cavid bəyin sualın cavabı odur ki, artıq o praktikanı almışdı o sevilməyən mahnılarda ifaçılıqla. Onu xərclədi gözəl melodiyada. Onda buradan belə gənc müğənnilərə deyə bilərikmi ki, yəni uzun müddət fəaliyyət göstərirlər, amma bir hit buraxa bilmirlərsə ruhdan düşməsinlər. Bu başqa sualdır, bu başqa sualdır. Elə bir gənc müğənni var ki, dünyada Robertino Loretti, Robertino Loretti 12 yaşında, 70 yaşında sənətkar kimi oxuyurdu. Buna artıq bəyək də dedim, samarodik deyilir, bu təbiətin işidir, Allahın işidir ki, o uşaq frazada olan melodiyanı söz vəhdəti ilə o konsilenanı saxlaya bilir. O estetikanı saxlayır, məsələn, oxuyur, Tornato Sorrento oxuyur, Osolimi oxuyur, Camai oxuyur. Məsələn, Vido mare quanta bello, oxuya bilərdi, məsələn, Vido mare quanta bello, Vido mare quanta bello. O frazanı estetikini düzgün təqdim edir. Bildiniz nə demək istədim? Yəni, o, yenə deyirəm, insandan insana fərq. Bu dünyada hamı gözəl ola bilməz ki. Allaha qurban olun, şikəst olmaq lazım deyil. Hər bir eybəcərin də özünə məxsus cizgiləri var. Amma bir də var sizi kimi yaraşıqlı. Bunu kim mənə? Bir də bax, mən... Mən özümü deyəcəkdim. Siz mənə üstələdiniz. Siz o kiçicik bir cümləni o qədər gözəl və melodik dediniz ki, mənim də kiçicik bir sözüm var tamaşaçılar. Onu da, indi bilməm, sizin qədər alınacaq yoxsa yox, amma... Əziz tamaşaçılar, reklamlar... Deyib reklamlara keçmək istəyirəm. Səs milli sərvətimizdir. Bəli. Sağ olun. Cavid deyir ki, elə mən özüm də qoşduram buna, bu səs milli sərvətimizdir. Məncə alqışlamağa dəyər, həqiqətən də bu səsi qorumaq lazımdır və sizə minnətdarıq ki, qoruyursunuz. Cavid'dən fərqli olaraq siz bu sərvəti həqiqətən də gözəl qoruyursunuz. Adətən bizdə gözləyirlər ki, insan öləndən sonra onun haqqında belə gürültü danışsınlar, onu yada salsınlar. İnsan sağkən ona layiqdirsə, layiqdirsə, onu sağkən qiymətləndirmək lazımdır. Layiq deyilsə, öləndən sonra da yalandan tərif eləmək lazım deyil. Birinci isə... 93-cü il. 93. 2006-2007 ərəfəsi bu səhvətindəmsə. Yox. Bu şəkil, səhv eləmirəmsə, 99-98-ci ildə. Sizin ilk albomunuz nə vaxt çıxmışdı? Mən unutmuşam. Onun üz qapağı idi. Bax, bu Əlvida Nərdivan olan albomun üz qapağı. Diskin üzərində olan şəkildə buydu. Ama bilər, bu şəkildən istifadə eləmişik. Enrique Iglesias. Yox, Mark Antony. Ən çox Mark Antony-ə mənə oxşadırlar. Yox, mən daha çox Enrique Iglesias oxşadırdım və Cavan Çilintana. Hə, Çilintana-yı da oxşadırdılar. Cavan Çilintana. Bu şəkil çıxanda doğrudan da yenilikləri idi. Albumu da çıxanda. Siz niyə bu yenilikləri davam elətdirmirsiniz? Niyə yeni mahnılar yoxdur? Niyə yeni kliplər, fotosesiyələr, bu olsun, yaş 50-ni keçir. Düzdür, düzdür. Mən razıyam. Deməli, mən Allah mənə nə qədər ömür veribsə, mən çalışmayacam bəzi əməkdar xalq artistlər kimi. 70 illiyimdə, 80 illiyimdə sağ qalsam, deyim ki, 300-dən artıq mahnı oxumuşam. Amma məntiqsiz melodiya oxumuşam. Mən müğənnə ova xoşbəxt ki, sənət fəaliyyətində 50 mahnısı olsun, dünyasını dəyişəndə desinlər ki, Allah rəhmət eləsin, az oxumuşdu, keyfiyyətli oxumuşdu. Bugün bəstəkarlar yaza bilmirlər. Bir də görsünüz mənim mobil telefonuma, WhatsApp-a
melodiyalar göndərirlər. Deyirəm, valla söz gözəldir, musiqi kasıbdır. Ona görə də yeni gözəl bir musiqi olanda mən bilirəm ki, bu mahnı seviləcək, yaşayacaq, tarixdə qalacaq. Mən onu həmin dəqiqə oxuyuram, aranjmana verirəm, təqdim edirəm və mən onu oxuyuram. Melodiya yoxdur. Mən istəmirəm belə qatma-qarışıq melodiya, nədə efirdə görünüm, fəaliyyətdə olum, olmaz. Mən elə sevmirəm. Amma bir mahnı var ki, və yaxud da biz o mahnı haqqında danışdıq. Mahnı oxunub çoxdan, amma heç yerini təqdim olun. Hə, Ağuşunda bu mahnı bilmirəm, neçənci ildə oxumuşam, heç bilmirəm, unutmuşam, aranjmanda kim eləyibdi. Sözləri Telif Pənah qızı, musiqisi orada yazılıb Arzu xanım Yahyayeva. Hər ikisini salamlayıram, amma bilmirəm, bunu efirdə oxumamışam heç bir zaman. Mahnı ilk façısı mənəm, Nərdivan da ilk façısı mənəm, 22 il öncə mənim üçün yazılıbdır. Oxuyum. Teymur Əmrah ifa edir, Gülkimi Şahı da ilk dəfə olaraq Ağuşunda mahnısını dinləyək. Mən həmişə gənclərə deyirəm ki, biz 80 il bu Sovet dövründə Rusların qanadının altında yaşadıq. Düzdür, indi o zamanda konservatoriya 21-ci ildə Üzeyir bəy yaratdı, onlar da kömək elədilər, belə klasik müzik. Amma mən demək istəyirəm ki, bizim Qızıl Fonddan minlərlə o qədər gözəl musiqilərimiz var. Onları dünyanın musiqi beşiyi hesab elədiyimiz La Scala, İtaliyada hansı bir böyük həcmdə orkestr o əsərləri çalsa, onlar dəhşətə gələrlər ki, bizdə heç belə bəstəkarlar yoxdur. Sadəcə olaraq o dönəmdə bizə aman verməyiblər ki, biz musiqimizi dünyaya çıxardaq. Hindistan musiqisi, məsələn, Hindistan ölkəsi qəribə bir xüsusiyyəti var. İtaliya deyir, siz demirsiniz dünya musiqi beşi İtaliyadır, sən mənə qulaq asacaqsan. Türkləri də ona görə sevirəm ki, Türk xalqı, onlarda da opera var, amma onlar ki, bir efirdə bir önəm vermirlər bir o qədər. O da deyir ki, sən mənə qoy, sən kimsən, mən səni təkrarlayım, qutaraq. Mən demirəm, İtaliya musiqisi pisdir. Amma mən təkrar edirəm ki, bizim Leyli və Məcnunumuz, Koroğlu operası, bizim Cahangirov kimi fəlsəfi bəstəkarımız var. Musiqidə fəlsəfə bilsəz ki, nə böyük əzəmətli bir sözdür. 4 dəqiqə həcmdə mahnıda Cahangirov 7 muğamın, 5 muğamın hamısına girib çıxır. Başa düşürsünüz, burada çox böyük musiq. Bəli. Nə vaxt gəlirsiniz bir də? Hara? Qutardıq Teymur müəllim, xəbəriniz var, bitirmişik artıq. Veriliş bitir. Bitti, saniyələri geri sayırım artıq. Bitti veriliş. Bəli, o qədər elə qəşəyə danışdırdı ki, nağıl var. Bitməyə doğru gedir. Hə, elə bilirəm, veriliş bitir, yoxsa gedir. Bitir, hə, inşallah. Yəni, bu böyük həqiqətdir, başa düşürsünüz. Bizim Qara Qarayev, Kirət Əmirov, Hacıxan Məmmədov, Elzə İbrahimova, Oktay Kazimi, Emin Qarifov. Gələrə ait söz verin ki, buradasınız. Mənim də səsimiz öyrədir, inşallah. İnşallah. Daha bir ifa dinləyəcəyik, Emin Məlim sizdən. Mən sonunda bir söz demək istəyirəm. Mən gələndə bu oyunlar, onu az eləyin ki, mən daha geniş təhlilim aparım. Yaxşı, indi oxuyum sonda. Bəli, oxuyacaqsınız, sağ olun. Bizimlə bərabər DJ Pərvin Musaydı, minnətdarıq DJ-imizə və əziz tamaşaçılar, Fariz İlyas sizinlə bərabərdir, bunu Cavid Gül deyir və Cavid Güllə, Gül kimi şov hər axşam 7-dən 9-a kimi Space TV-nin efirində sizin evinizin qonağı olacaq odur ki, axşam 7-də olan kimi Space-i açın. Ümumiyyətlə, minnətdən ancaq Space-i açın, Space-ə baxın. Təbrik edirəm. Minnətdarıq sizinlə bərabər olduğunuza görə və sonda elə sizin ifanızla da yekunlaşdırırıq. Sağ olun, çox sağ olun. Görüşənə dək, bayramınız mübarək olsun, yeni gələn bahar bayramı evinizə ruzi bərəkət gəlirsin. Sağ olun.